Belə şey olmaz, belə şey. Vaxtında yayda kəndir görsək, belə şey olmaz. Kəndir görmədim. Heç kim onu gətirir bir qulağında. Alıb yeməyə yaxşıdır. Kanalımıza müraciət edən Cəlilabad rayon sakini Anar Əsədov bildirir ki, o müəllim işləyir və ailəsinin dolançılığını təmin etmək üçün həyətyanı sahəsinə kartof əkib. Əlavə edir ki, bu sahəyə 2000 manatlıq kartof əksə də, əkin sahəsinin sel suları basmasından onun əkini məhv olub. O deyir ki, aidiyyatı qurumlar vaxtında tədbir görməməsi səbəbindən bu hallar baş verir. Şikayətçi ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Bu təqdimə görə. Baxın görün, 2000 mən bu həyətə maya qoymuşdum. Görün nə gündədir, vəsait görün, müəllim işləyirəm, 200 manatla dolanıram. 9-5 aydan saxlayıram, görün nə günə qalıb. Kartoflarım, vəsait, bu illər nə gündəyir, nə yaşayır o? Bu yaşayışdır, ya bu nə eləyək? Nə qayrı, kətəsək bu da nə qalıqlar, nə malatdır. Və hardan gətirim mən bunu eləyirəm. Gör nə günə düşür. Cəmatın talihi qalıb Allaha. Dolanışıq yoxdur. Sel biyanlan, bəsat biyanlan. Bu nə gündür, rüzgardır, yaşayırıq. Nə olsun müəllim işləyirəm. Müəllimin bir uşaq 50 manat deyə onu. Bunu kisə 300 manat maaşdır. Bəsat günümüz balalarımın boğazından kəsib qoymuşdum bura. Gör nə günə düşdüm, nə rüzgara düşdü. Allahın bu günə də şükür. Baxın da baxın, gəlin bax. Qaftala. Getdi, bu ayrılmayacaq. Bu getdi bu karton. Bu karton deyil. Kartof battı bu vəsait diyor, ağzından öyrək, bu il cəmaat ağzından qırılacaq, gələ prezident, buna köməkli eləyir, yardım eləyir, vəsait ayırın bu. Nə eləyir bu, baxdıq içində, bunun məhv olduq getdi, olduq getdi, buralığa baxın, baxın ağaç suyla, suya da hamısı vəsait, ev uçur o böyürdən, evimin vəsaitin, bu balalan bir oğlum Türkiyədə oxuyur, çatdıra bilmirəm, şimdi o oxu işləməyənlər nə eləyir yazıqlar, onlar benabalar nə eləyir, bu döndür, biz görün, yaşa. Baxın, bir günün içində oldu. Mənim taliyyəm necə olacaq? Baxın, dolaşdım, 2000 manat tək mayasına pul vermişdim mən, tumuna pul vermişdim. 40 manatdan azotu almışdı, başdı belə bir suya qoydu, bir günün içində. Baxın da suya baxın, baxın suya. Bax, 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 qardaş, suya bax. Da niyə verim mən, onu da üstünə qoydum. Baxın, su basın üstündədir. Nə qarım, ne deyim, ne deyim mən bilmirəm. Belə şey olmaz, belə şey, vaxtında yayda tədbir görsək, belə şey olmaz. Heç kim onu gətirir bir qulağında. Alıb yeməyə yaxşıdır. Baxın da baxın. Anasılaq burada, görünən suyun içində mən baxmışam. Baxın görün, gələ. Bağda küsündədir.